Leyla Əliyeva Ağalarov Lara ailəsi ilə Jaranın final gecəsində. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Jarara 2018 Beynəlxalq Musiqi Festivalının final günündə fəxri qonaqların arasındadır. Publikan.az xəbər verir ki, Leyla Əliyeva festivalın final gecəsində Qırmızı Xalıdan Araz Ağalarov, İrina Ağalarova və Şeyla Ağalarova ilə birlikdə keçib. Qeyd edək ki, festivalın sonuncu günündə Valeri Meladzenin, Lyubov Uspenskayanın yaradıcılıq gecələri keçiriləcək. Habelə Astudio, Denis Kilyaver, Eman, Loboda, Mbeand, Aleksandr Panayotov, Aleksey Çumaçov, Albina Canabayeva, Anjelika Agurbaş, Ani Loraç, Vagra, Vera Brejneva, Ilyuç Oza, Grigor Ileps, Danil Buranov, Diana Arbenina, Irina Dubtsova, Polina Gagarina, Slava, Soso Pavliashvili, Timur Rodriguez, Yulia Kovalçuk və başqalarının ifaları təqdim ediləcək. Festivalın təşkilatçıları müğənni və bəstəkar, Azərbaycanın xalq artisti Emin Ağalarov, Rusiyanın əməkdar artisti Grigor Ileps, Ruskoy Radionun və Qızıl Qramofon mükafatının təsisçisi Sergey Kojevnikovdur.